Momente grubuna Tomşakum. Salam Xosa Torusun, Xosa Düstun, Xosa Hovan, Xosa Buyum. Az Rafi Cəllov, Torusun Sədoviç Nomasar redaktor. Ömrür, Respondan TV dəyə boşmar tikək ahamdım. Sıfta çəkib bir növ xaman ki, Rüjəmanki səbədə Rüjəyidir. Deyir Rüjəyidir. Səbin az, kimə həmə, təbriklərdən. Başma, çox əmazon orzuqlardan. Xıdışma kon, ovantka, xıdışma ka, qətər üşə. Qəbulka, xıdışma, qadı duvun qəbulka, inşallah. Çı işkil mon əstə, çəmə, cəmə, həmə qəsə, çı işkil mon əstə, həmə işkil mon. Bundan ol, davada, surada, boğma sor. Əmə, o toca, rüjə, soru vaxtdan, yəni. Ərçəmə həmə işimin olsun da vardır inşallah. Sabah bəy, çiz fotə pidən bəy xosa düşdüm. Zənədə şuan ki, çoğun cim man geçəmə rüznoma çap bedəni, dərd bedəni. Çəyə səbəbə nəvə ki, bəçimə xariconi təzib nüşuşundur ki, işte bəs həm bu separatistə torşun sadun nomada üzümə vadu edə çəri daxtirə fronu fəmadonu az bu barədə və orqanın müraciət müqarda və təəssüf ki bəsə müraciətun dəşonluq bəsə müraciətun dəşonluq və müraciətun bənə müraciəti mandin az kodu ona və məhkəmə mangi bir sıçada məhkəmə inşallah Və məhkəmədən devaku məni, yəni çiz bəbi, çox məbəbi səlisindən ancaq kodu abəbə məhkəmə. Və qumən ki, əkva, amma bə Avropa məhkəmən bəbə qamun. Və təəssüfə olu ki, cəmə toluşu mətbuatın bu qədər bəmə dəstəqinin. Və təəssüf qəbun. Ökü başda nəzər qətdənin, nəzər də o qətdənin. Rübəbəzəm ki, rübəbəzəm bənim bir cəmə, bəmə separatist otaş, otaş, yəni haqşunist bir hər zəbəfə gəlsə bastan bəy. Yəni hər şəbəfə ki, bu hosunun da var da bəy. İcənə mutlə bir təəssüf qardım ki, cəmə mətbuat, cəmə nalaşaqəsəm, bu qədər bəmə dastaqnin, bəmə dastaq bədənin. Açıq üçün bir dənə iqlə informasiya. İnformasiya duyur lazım ki, boşa Azərbaycanada doğuşan da rüzuma dərc bir dənə çək səbəbisi. Əmin əçəmə Avropada gəl, doğuşan qardan, nə Rusiyada gəl, doğuşan qardan, nə Azərbaycanda gəl. İddi kəsi 5-i, yəni məsələn, kişilərə əliyər, aydın baxış edir. Ruslan almazsa da, onu 5 edəm, amma bu qədər. Dostumaya qardan, Ataxana Bülov, çox bir nuşqar təbii, yəni, Peşəvan. Yəni, bu qorda, ya çək, yodu Peşəv yazısın, dənim, yəni. Təəssüf, yəni, təəssüf ki, Səmət Oluşun bu qorda bəmə dastaqnin, əmən işlə zünüşü duyduğun dənim o ki, ey falan qəsən, əmən Toluşun olmuşsa rücuma, pidəm onu, və Səmət rücuma 5 yaşıma, 2 yaşıma ki, bəs əmən səhli edərdir, xırdını, təzik qardaşım. Və s. və ilə. Düşsün, bu necə ona da çıxır donqılay məclis bir nəvzə, məclis. Biz düz bəbir, təqribən, biz düz. Çıxı qan bəbir. Davı şəş, davı hər zirvuruz bəbir. Çıxır donqılay nəvzə məclis də vardı. Əmən əvə iştirak qan şəşkəs, toluşu camiyyə qıb. Xəcolət kəşəmi düşdüm. Az, mən məclisdə və toluşun xəcolət kəşəm. Məclisi nimət səvəcəm. Boynun bin. Əqlun bin. Yəni, qırdın, üstə xırcani vardaş oldu bəhəminə məclis. Səmə məclisi ona da dıqla, səkəs, çoxəs, maksimum. Moyna bir dənə. Cəmət Toluşun məclisi orada moyna bir dənə. Ənə odaman bir dənə.
اما چون کرده نبوز مجلس دوانی همونه مکسیموم و ساخه هست هشتو که هست پنج ساخه هست بودم اسمه همین هم مجلس هست الان بود حالا بوده بود نجازه بایدن رئیس پنج ساخه هست کردنی از اینجا نبودن خجولت کشمه زمان جانو بین می خجولت کشمه زمان موینو بین می خجولت کشمه زمان موینو هیچ بسه توشتی برسه که گفتنی İmkan şun bu babutun kəmi hiç toluş değil mi? Ama bu ama işte milli ruhu yok etten ama çok ne işte milli raksı hani raks kadar ben çok ne işte milli olatın tuan kardeş on be düştüm Amara ve aybe o toluşun ve aybe kadın mesela işte yani kontrol devlet şu an ise. Ama evni ki ama rapi çavuz ve cuma bundan ama milli mesele gıyat edin. Milli mesele gıyat. Ben bunu kuvvet cuma. Belli kalmayın. Mesela çiğdenin falan falan var bu. Ama bir de şöyle kolay tadbir edin. Hiç onu bu pinç sakar, şaş sakar. Ben mi o bir kardeşi neden? Düşün. Bu arada fikir kardı lazım. Fikir kardı lazım. Kada. Bu arada kaç şey lazım. İşte hırdanım, çabuk hırdanım, Kürdizm'in ama fakri vatan ben Kürdüm. Yani zaman yurdu beş ya, zaman milli, biz çabuk yurdu beş tane. Ama zindan ama Kürdüm. Destatistikler niye de su kadar? Da sakat, se sakat, pen sakat kredisini. İgile bu kadar, igile tedbire de pen sakat sevi kredisi. İgile tedbire de. Dekan. Sama televizyon plasmotor, söz aletle verdim ortaya, plasmotor çene. Zoruna doyma şeyde sikas, sırkas, pen sakat, maksimum, haç sakat. Peşan ofisi yakala, se sakat, çoğ sakat. En az onun milleti televizyon jago bebeği. Rafi jago ne bu? Bir kadar konu bir kere bakıyor ne de sağında mı? Ama bakıyor işte şarı değil bir zaman. Siz kadar bir demonu. Bir sonra canım orada mide işime huni çok kadar zaman bir demli. Zannedem ki şey Rüca Mangı Kuytik'e okun yaşıyor yani. Rusya'da konu sürüş. Dibaşiyeti ve imtihan taşı. Rusya'da konuyu. Kıdışma kaldı da onu için alıptım. Kaybol bu şey. Kıdışma konu olan ka. Sama konu dışma konu dalada. Ve sağ ben de sorumlu haber numara 5'te fikten.